Uzun illərdir ki, məktəbdə dərs deyirəm. Təsəvvür edirsiniz də, bu necə də böyük bir təcrübə deməkdir. Lakin mən təkcə təcrübəmə güvənmirəm. Bugün hər bir şagirdin internet vasitəsilə geniş informasiyaya çıxışı var. Bəli, fənnimi yaxşı bilirəm. Ancaq eyni zamanda biliklərimi həmişə yeniləməyə çalışıram. Məncə təcrübədən asılı olmayaraq, hər bir müəllim öz üzərində daim çalışmalıdır. Bilik, bacarıq, təcrübə, məsuliyyət hissi, məncə irəliləməyin düsturu budur. Bir misal çəkim. Müəllimlərin diaqnostik qiymətləndirməsində iştirak etdim və kifayət qədər yüksək nəticə nümayiş etdirdim. Yekunda əmək haqqım da artdı, özümə inam hissimdir. Çünki çəkilən zəhmət heç zaman itmir və mən də əminəm ki, bu mənim şagirdlərimin gələcəyinə müsbət təsir edəcək. Müəllim, şərəfli ad, dəyərli peşə.